Müğənni Roza Zərgərli koronavirus infeksiyasına yoluxub. Akşam az haber verir ki, sənətçi bir aydan çoxdur evində müalicə alır. O bildirib ki, hazırda səhhəti yaxşıdır. Virusa yoluxduğumdan xəbərsiz idim. Bir gün əlamətləri hiss etdim. Gedib test verdim. Negatif çıxdı. Evə gəldim, inanmadım. Yenidən getdim. Bu dəfə ciyərlərimdə şüşə göründü. Evə qayıdıb özümü müalicə etdim. Həkim dedi ki, məndə virus çoxdan var imiş. Sağalandan sonra əlamətlərini hiss etmişəm. Həkim tərəfindən yazılan dərmanlarla yanaşı, internetdə oxuduğum türkə çarələri etdim. Çoxlu sarımsaq, C vitaminləri, qidalar yedim. Maraqlısı isə odur ki, bütün ailə üzvlərimizlə bir evdə qalırıq. Heç kimdə virus çıxmadı. Bircə məndə. İndi yaxşıyam. Dad bilməm də yerinə gəlib.